Qədim el sənəti olan dulusçuluq. İkinci Dünya Müharibəsinə yaşı düşməyən sənətkarın yaşatdığı sənət. Atam da gəsiydi, yaşı düşsüydü, gəlməsiydi, yəqin ki, bu sənət şəkil olmayacaqdı. Dulus sənətinin şəki özəlliyi. Bizim hazırladığımız bir qavda var ki, ancaq Azərbaycanda məxsusdur, Azərbaycanda da şəkiyə. 21-ci əsrdə gil qablara olan tələbat. Analar öz qızlarından ötəri cəhizliq bizim qablarımıza alır. 45 ildən çox bu sənətdə olan usta. 10 minlərlə piti qabı istehsallanmış ol. Sənətdəsən. Məmmədov Əhəd Şöyüboğlu, 52 yaşa çəkmişəm, gözümüz açandan bu sənətlə məşğul ol. Uşaqlıqdan atam Məmmədov Şöyüb Həbibullahoğlu, Əsir Rəsəmlər Tifadının üzvü olub, dulusçu. Gözümüz açıb evdə sənət görmüşük, dört qardaş olmuşuq. Yəni, hamımız evdə köməkləmişük bu işə. Yani iki kardeşim başka böyüyenden sonra başka sahaya gelirler. İki kardeş, hümmet kardeşim, ben içimiz yani həvəs yoksa öyrənmiş o. İkinci Dünya Müharibəsində atamın 12 yaşı oldu. Yaşı az olmağına görə də sözsüz ki, bu müharibəyə getməkdir, iştirak eləməkdir. Elə bu səbəbdən də, yani müharibə qutalınca da atamın 16-17 yaşı cavab olub, yani müharibə qutarı. Yani atam müharibədə iştirak eləməyib. Yani bu səbəblə də bunlar sənəti öyrənib. Yani Şəkidə bu sənəti yani yaşadırdılar. Yani atam da bəlkə müharibədə iştirak eləsiydi, gəlib gəlməsiydi. Yani bizim ailədə, hətta Şəkidə bu sənət yani iticiydi, itəsiydi. Yani atam səbəbli, yani bu sənət bugünkü gündə, yani bu günə gəlib çıxıbdır. Yani bizim də borcumuzdur ki, bu sənəti balalarımıza, övladlarımıza öyrədib, yani gələcək nəsilə aparmaq. Bu dulusçularda yani müharibə vaxtı 45 müharibəsində yani böyük tələbat oldu. Zavodda bombalı itlər dağılıqdır deyə, iqtisadiyyat dağılıqdır. Yəni, boşqab istehsalı, yəni, kasa, boşqab, yəni, atam rəhmətlikdən eşitmişəm. Babamla Yevlaqda çək açdılar, ceyv orada məsələn işləyirdilər, sançaqsardan ötə boşqab işləyirdilər, tarayıq işləyirdilər, yəni, belə şeylərə böyük tələbat olubdur. Müharibə dövrü, məsələn, 50-ci, 70-ci illərə kimi, yəni, böyük qablardan istifadə olunurdu. Hamı insanlar yani ərzaq məhsullarını bu küflərdə saxlayırdılar. Qatığını, ayranını. İndi məsələn plastmas sintetik qablar çıxdı, o vaxt olmayıdı. İndi də yani piti qabı məsələn yani Şəkinin dünyada tanıdan piti xörəyi. İndi də maşallah piti xörəyi moddadır. İndi, o vaxt da modda oldu. İndi əsas tələbat yani piti qabınadır. Bəli. Bu məhlənin adı axırıncı, 70-ci, 80-ci ilə kimi Duluzlar məhləsi kimi Şəkidə tanınır. Bizim məhləmiz Şəkinin yuxarı tərəfidir. Bizdən biraz oyun şaqqada da Xan sarayına yaxın o, yəni yuxarı baş. Şəkinin yuxarı tərəfidir. Buranın yəni keçmiş adı Duluzçular məhləsi olur. Bəlkə də rəsm adı olmayıbdır, yəni ləqəb kimi. Burada çoxlu dulusçular yaşayıb deyə. Yəni ləqəb kimi Şəkidə onsa hər bir insanın iki dənə adı var da, bir öz adı, bir də ləqəbi. Bu məhəllənin də adı, yəni bəlkə də
Sovet hökumətinin dövründə Karl Marx şeydi bu mənalar. Amma məsələn indi də yaşlı insanlar bu məhəlləni Dulusçular məhəlləsi kimi tanıyırlar. Rəhman yorulmayasan. Xeyir olsun. Bu palçıq bizim xam malımızdır. Yani tam hazırdır. Bu bayaq çatdığımız torpağı bura tökülür. Buna bir sənət diliylə bura biz güləli deyirik. Güləli. Quru torpaq bura tökülür, bura sulanır. Burada 3 gün, 4 gün, 5 gün qalır torpaq. Tam hazır olandan sonra bir ayağımızla taftayırıq. 2 saat taftama prosesi, 2 saat çıxartma. Yani bu palçığı tam buradan taftamaq, çıxartmaq 5 saat çəkir. İndi biz bu palçığı çıxardıq. Bu palçıq hazırdır, 50% hazırdır. Bir 50% əllə yoğrulacaq. Tam hazır material olacaq, yani işimizə yarayar. Çıxart, Rəhman. Palçığımız tam hazırdır. İnşallah Rəhman çıxardacaq. Mən də yığacağam əlimizin altına. Bu palçığın tərkibində torpaq və sudan başqa heç bir qatqı yoxdur. Buna görə də bu qablarda pişən xörək dadlı olur. Fikirlər, dolmalar dadlı, ətirli olur. Bu yəni dadlı, ətirli deyən, yəni bu palçığın tərkibində yəni kimyəvi qatqı olmamağıdır. Torpaq və sudan yaranan piti qabları, piti qazanları. Buna görə də yəni qazanlarda piti qablarında pişən xörəklər yəni dadlı və ətirli olur. Bizim istifadə etdiyimiz torpağın adı cildi, qırmızı cild. Yani ən keyfiyyətli cildən istifadə edir o. Ona görə Şəki qabları yani yüksək keyfiyyətli olur. Yalnız cild şəhərdə yoxdur hal-hazırda, amma kətlərdə var. Yani kətlərdə, dağlarda var. Yerini bir o cild oradan gətirir o. İldə bir maşın torpaq işlədir o. Bir cild yani cild gətirir o. Var məsələn Oxudum dağlarında, Çin dağlarında. Çatdağımızda var. Biz gözümüzü açanla, yəni iş yerində böyük çox biz çarxana deyirik. İş yerində biz çarxana deyirik. Çarx sözünə bağlıdır. Yəni bizim emalxanamızın adı. İşlədiyimiz işin sanoğun adı çarxdır. İş yerinin adı çarxana deyirik. Yəni gözümüzü açıb çarxana da bölmüş o. Ya büyüdürdülər, onu gətir, bunu gətir, onu ora qoy. Ya beləliklə, yəni həvəsimiz doludur. Ya büyüdürdülər. Beləliklə öyrənmişik. Yəni sənəti öyrətmirlər də, sənəti öyrənirsən. Ya biz də bu yolla öyrənmişik. Uşaqlıqdan bu sənəti öyrənmək, yəni orada yəni həm sənətə sevgi olubdur, həm də ki, yəni bir ailə bağlılığı da, yəni uşaq olmuşuq, yəni dərk eləmişik ki, böyüklərə kömək eləməli yox. Bütün işlərdə, yəni palçıq məsələn həll eləyiklər, ona kömək eləmiş o, odun gətirməcəyiklər, yəni həvəs göstərmiş oxçu, yəni bir böyüklərimizə yəni kömək eləyək də bir əlimizdən gələn. Amma indi də bu yaşda yəni əlbəttə ki, yəni da həm sənət sevgisi, həm də şey, yəni orada biznes maraqları da var da, yəni qazanç maraqları da fikirləşirsən. Amma yəni uşaq olanda, öyrənəndə yəni sırf yəni ailə canlılıqdan bu gəlir. Yəni sən kömək eləməlisən. Böyüklərə kömək eləməlisən. Yəni beləliklə də yəni götürmüşük, öyrənmişik.
Sənətə öyrənməyimiz uşaqlığa bağlanır. Haradasa 6-7 yaşımızdan. Yəni gəlmiş o həmişə, yəni qardaşım, atam emalxanada işləyir. Gəlmiş o. Gələn kimi də yəni əlimizi palçığa azadı. Həvəsimiz olubdu da. Götürmüş o. Həbib qardaşımın nəvəsidir, Mümmət qardaşım, rəhmətliyin nəvəsidir. Yəni Həbibin də nə tərk mən uşaq olub. Həvəsim olubdu, girmişəm çıxdə, çarxanada palçıq oynatmışam. Bu da elədi. Gəlir iş yerinə, öyrətmiş oxçu, gələn kimi palçığı oynadı. Öyrətmiş oxçu, qolu çırmala, üstün batmasın. Hələ ki onu öyrənətdi, məsələn, qol çırmalamağı öyrən. Məsələn, iş yerinə gələn kimi qolunu çırmalayır, əlin palçığa sürtün, əli tezdir bunu, üç yaşı var. Yəni, batırır oranı bunu, amma məsələn, 6-7 yaşından bu müəyyən iş prosesləri var da, yəni biz də elə öyrənmiş o. Qabağımıza palçığı qoyurlar, içini təmizdir, içində xırda daşlar olur, cımdıqlıya, məsələn, elə oradan, məsələn, yəni sənət öyrənmək oradan başlayır da, nərdiyan 10-cu əyana qalxmaqdan ötə birincidən başlayır da, yəni birinciyi basmasan, 10-cu əyəcəyə çatmazsan. Şöyə piti qab işləyəcə, piti qabından ötə palçıq hazırlayıram. Palçığımız hazırdır. Buna biz kündə deyirik. Kündə deyirik. Deyirik, usta şöyə işlə xeyir olsun. Yirmi dənə kündə tutacağım, 20 dənə piti qab işləmək lazımdır. Haradasa bir kündə 500 qrama yaxın çəkisi var. Bir kündə nə qədər qab hazırlamaq olar, yəni o insan, yəni sənətkarın kefin köklüğündən da çox yasırdı. Narahatçılıq yoxdursa, yəni kefin köksüsə, yəni 10 dobu, 15 dobu, 20 dobu, 30 dobu. Bizim qabların əsəriyyətində quf var, əl tutan var. Yəni, bugün bunu, deyək, gün ortaya kimi işləməlisən, gün ortadan sonra mərhələli işlərdir da. Gün ortadan sonra bulan qufların vurmasan, yapışdırmasan, yəni sabah işlənəsi, palçığı, xammalı yəni, hazırlamasan, sabaha iş prosesinə məsələn, Məndən böyük arzum odur ki, bu sənət gələcək nəsilə bizim övladlarımızı aparsınlar. Çünki bu bizim nəslimizin sənətidir. Mən ulu babalarımın sənətidir. Olan körəni yiyir o. Bizim atababalarımızın sənətidir. Buna görə də yəni, bizim övladlarla 7-ci, 8-ci nəsildir ki, yəni, bu yəni, sənəti bizim nəslimiz yaşadır Şəkidə. Ya məndən böyük arzum odur ki, yəni övladlarımız, balalarımız bu sənəti yəni öyrənsin, tam öyrənsinlər. Yəni sənəti bir dənə
Yani düz bunlar yaşlarız öğrendiler ama yani tam bilmaktan öte yani sənət yani öğrenmek kurtarmıyor da ya yani, ömrü axırına kimi işlədikcə yani bu devam edir. Ən böyük arzumuz olsun ki, yani bunlar yani sənəti gələcək nəsil aparsınlar. Taxırıncı qabdır yani işləyirəm ondan bitir. Allah bərəkət versin. Sərkizini indi işlədim 12 dənəni səhər işləmişdim. Allah bərəkət versin. Amin. Çıxardaxın. Şölə qoyaq bərkisin. Sabahları qulxun buralar inşallah. İnşallah. Bu da bu ailevi sənətdir. Yani ile prosesler var ki, yani işin ile yani kadınlar da köməkləyir. Kürən düzülmə prosesi var. Kürən çıxardanda ki yani ailevi tökülüşür o. Çünkü öyün köləyi o işdən çıxır da. Əhbəyimiz o işdən çıxır. Köməkləşir o. Ama başka bak yani iş işleyəndə özümüz yani bu kişilərə ait sənətdir. Yani ağır sənətdir. Duluqçuluq sənət həmişə ev şəraitində işlənətdir. Məsələn, çeşmişdən də belə oldu. Ya bu şagird öyrənmək işi də həmişə yəni ailədən çıxırdı. Yəni bu qıraqdan cəlb öyrənmək prosesi uzun çəkir. 5 illərlə, 10 illərlə. Yəni qıraqdan şagird götürüb öyrətmək, yəni 10 il kimisə hövsələsə çatmır. Buna görə də evin uşaqlarına yəni öyrətmiş o. Qardaşımın oğlu Rəhman öyrənətdi, iki mənim oğlum, üç dənə gələcək nəsilə, yəni duluqçu sənətçilərimiz var. İnşallah sənət itməyə qoymayacaq. Dünyada bu sənət azalıqdır, yəni çünki cavanlar buna meyil göstərmirlər. Yəni hasan işə qaçırlar, yəni rahat, bu əziyyətli işdir deyə, zəhməti çox tələb olan işdir deyə, yəni cavanlar bu işə yəni həvəs göstərmirlər. Sevindirən bir iş de odur ki, ya biz istehsalayan piti qablardır, məsələn, bir nəfəri piti qablardır, qazanlardır. İndi insanlar qızlarından ötə cehizli yağlar. Məsələn, 6 dənə piti qab alır, bir nəfəri, bir dənə də qazan alır, yəni komplekt deyir o. Yəni bizi sevindirir ki, yəni biz istehsalayan qablar cehizlik də alınır. 45 ildir bu sənətdir yox. 10 minlərlə piti qabı istehsallamış o. İnşallah Allah can sahib etsin. Bugündən sonra 10 minlərlə də istehsallayacaq o. Hələ bəlkə də daha da çox. Canımız sağdırsa, əlimiz, qolumuz sağdırsa, ailəmiz, balalarımız, bir loxma çörəyimiz varsa, dünyanın ən xoşbaxt adamı yox. Sənətdəyəm, sənətdə sən də ola bilərsən. Mən idim, Əhəd Məmmədov.